Salam dostlar. Mən 7-ci sinif şagirdə Aysu. Bu gün sizinlə Coğrafiya bir dünyadır kanalının kitab təqdimatından Juverinin Hava şarında 5 həftə kitabı haqqında danışmaq istəyirəm. Mən bu kitabı 4 gün ərzində bitirdim. Əgər bir daha oxumaq şansım olsaydı, düşünmədən sevə-sevə oxuyardım. Təqdimatı keçməmişdən əvvəl onu demək istəyirəm ki, coğrafiya mənim ən çox sevdiyim və zövqlə oxuduğum bir elmdir. Coğrafiyadan ona öyrənmişik ki, coğrafi keşiflər çox çətin, eyni zamanda da çox maraqlı keçir. Ən sizə tövsiyə elədim bu kitabda elə kəşf haqqındadır. Cənab Ferguson və onun iki cəsur dostu Afrikanın Şəh Sahilindən Qəbş Sahilinə də səyahət etmək arzusunda idilər. Özüdə hava şarəylər. Əsərdə mənim daha çox xoşuma gələn yer 45 dərəcədə istidə qaldıqları yer idi. Mənim ən çox sevdiyim qəhrəman isə Joe oldu. Çünki o dostlarına qarşı çox fədakardır. Görəsən onların bu kəşfi başlat saṭa biləcəkmi? Sizə də bu maraqlıdırsa elə bu dəqiqəzə kitabı alıb oxumağa başlayın. Bu səfərlik məndən bu qədər. Nələndir?